Azərbaycanda Vətən Müharibəsi Qəhrəmanı adı təsis ediləcək. Bununla bağlı qanun layihəsi Milli Məclisin iclasının gündəliyinə daxil edilib və birinci oxunuşda müzakirəyə çıxarılıb. Əsasnaməyə əsasən Vətən Müharibəsi Qəhrəmanı Azərbaycan Respublikasının ən ali fərqlənmə dərəcəsidir. Bu ad düşmənin əlverişli mövqeyinə, inadlı müqavimətinə baxmayaraq, onun tam məğlub edilməsi üzrə qarşıya qoyulmuş döyüş tapşırıqlarına, dövlət sərhədinin bərpa edilməsi üzrə döyüş əməliyyatlarına yüksək peşəkarlıqla rəhbərlik edilməsinə, həmçinin əməliyyatlarda göstərdiyi şəxsi qəhrəmanlığa görə verilir. Vətən Müharibəsi Qəhrəmanı bilavasitə bu döyüş xəttində xüsusi fədakarlıq göstərmiş, ayrı-ayrı silahlı qüvvələrin rəhbər heyətində yaxud da onun idarə etmə sistemində yer alan şəxslərə və digər şəxslərə verilə bilər və ona görə də konkret bu ikinci Qarabağ savaşının yekunlarına görə bu adım verilməsi nəzərdə tutulur. Milli qəhrəman isə ümumi xarakterli Azərbaycanın dövlət təhlükəsizliyini qorumuş, Azərbaycan ərazi bütövlüyündə vuruşmuş, müxtəlif deyək xidmətləri olmuş şəxslərə verilən ali addır. Vətən müharibəsi qəhrəmanı da milli qəhrəmanlar kimi eyni imtiyaza sahib olacaqlar. Qanunvericilikdə bu da nəzərdə tutulubdur. Ona görə də bu iki ad demək bir-birini istisna eləmir. Bu daha çox son qələbədə Vətən müharibəsi qələbəsində rol olan ayrı şəxslərə verilməsi nəzərdə tutulur. Bundan başqa Zəfər, Qarabağ ordenlərinin, eləcə də 15 medalın təsis olunması nəzərdə tutulur. Bununla bağlı qanuna dəyişiklik layihəsi millət vəkillərinin müzakirəsinə çıxarılıb. Bunlar əsas məqsəd odur ki, Qarabağ müharibəsində iştirak eləmiş bütün şəxslərin xidmətləri unudulmasın. Burada eskizləri də təqdim olunubdur, həmin eskizlər də müzakirə olunur. Təbii ki, ölkə prezidentinin əsas məqsədi odur ki, kimin bu qələbədə azacıq da olsa, böyük də olsa, payı varsa, onlar bu fəaliyyətə görə öz dövlət tərəfindən təltiflərini alsınlar. Burada hətta medalların təsis olunmasında konkret ərazilər üzrə döyüşlərdə iştirak eləmiş şəxslərə veriləcək bu medalların da siyahısı təqdim olunubdur. Su qovuşandan tutmuş Füzuliyə, Cəbrailə, Xocavəndə, Ağdama, Kəlbəcərə, Laçına qədər bütün bu proseslərdə onların azad olunmasında fəaliyyəti olan hər bir kəsə ayrı-ayrılıqda bu medalların da təqdim olunması nəzərdə tutulubdur. Hətta arxa cəbhədə fəaliyyəti ilə orduya dəstək verən ayrı-ayrı şəxslərin, burada yəqin ki, iş adamları da olacaqdır, burada sadə vətəndaşlar da olacaqdır, burada mülkü vətəndaşlar da o xəsarətlər almış və müxtəlif düşmənin yaratdığı çətinliklərə sinə gəlmiş vətəndaşlar da olacaqdır. Bura orduya hansısa formada lojistik dəstək verən ayrı-ayrı vətəndaşlarımızın da fəaliyyəti nəzərdə tutulur. Qanun layihələrinin növbəti iclaslarda ikinci və üçüncü oxunuşda təsdiqi gözlənilir.